Ağsu'da da narkotiklerin satışı ile məşğul olan şəxslər saxlanılıb. Ağsu rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat zamanı rayon ərazisində narkotik vasitələrin satışı ile məşğul olan şəxslər saxlanılaraq istintaqa təhvil veriliblər. Araşdırma zamanı onların narkotik vasitə və psixotrop maddəni paytaxtdan Ağsu'ya satış məqsədi ilə gətirdikləri məlum olub. Faktla bağlı cinayət işi başlanıb, istintaq aparılır.